Son vaxtlar ardıcıl olaraq lazer silahları haqqında xəbərlər yayılmağa başlayıb. Ukrayna Rusiyanı lazer silahı işlətməyə də ittiham edir. Amerika öz güclü lazer silahının imkanlarını nümayiş etdirir. Daha bir yeni xəbərdə Amerika Hərbi Dəniz Qüvvələrinin döyüş gəmilərinə Helios adlandırılan lazer silahı yerləşdirməyi planlaşdırdığı deyilir. Daily Star nəşrinin Amerika hərbi mənbələrinə istinadən yaydığı məlumatda bildirilir ki, lazer silahı hərbi gəmilərin silahlanmasındakı Phalanx MK-15 Zenit artilleriya komplekslərini əvəz edəcək və döyüş gəmilərinin daha effektiv şəkildə hava və suüstü hədəflərdən müdafiə olunmasına imkan verəcək. Helios lazer silahının pilotsuz uçuş aparatlarına qarşı mübarizədə daha mükəmməl döyüş imkanlarına malik olduğu deyilir. Yeni lazer silahının tətbiqi ilə hərbi gəmilərdə döyüş sursatları və mərmilər saxlamağa ehtiyac qalmayacaq. Daha effektiv şəkildə tətbiq olunmaq üçün silahın elektrik enerji təchizatı, xüsusi güc qaynağı bloku problemi həll olunmalıdır.